Keç səhəri. Zəhmət olmasa keçin səhəri. Keç səhəri. Keçin. Vilayət Eyvazov qadına və ərinə dovşan deyən polisi işdən çıxardı. İyunun 7-sində Yasamal rayonunda gücləndirilmiş karantin rejiminə nəzarəti həyata keçirən polis əməkdaşlarının üzərinə məişət əşyaları atanlar saxlanılarkən çəkilmiş video görüntülər araşdırıldı. Və bu zaman əməkdaşlardan birinin bir qadınla yüksək səs tonunda danışaraq onun həyat yoldaşının ünvanına yersiz ifadələr işlətməsi müəyyən edilmişdir və bu bağışlanılmaz hal kimi qiymətləndirilir. Reaksiya TV bildirir ki, bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Məlumatda qeyd edilib ki, həmin qadın Bakı Şəhər Polis İdarəsinə dəvət edilib və ondan üzr istəndi. Bundan başqa Daxili İşlər Nazirliyinin rəhbərliyi tərəfindən əməkdaşın tutduğu vəzifədən azad edilməsi və barəsində xidməti yoxlama aparılması haqqında qərar qəbul edilib. Bu işləsi bir məsibi, həmrə adamı biz qalanda başlayalım. Saşa yukarı, məsibi yukarı. Niyə ki? Bir adam cümlə əhsər edəyəcəz də bizdən? Yine niyə siz çalırdınız bizə? Niye siz çalırdınız bizden? Ben size minnettim. He? Niye simülatördünüz orada? Görün bir çayımız değil krafta. Şimdi gelmiş kuzu bak, doğuşan sus, doğuşan. Doğuşan. Sen elinde doğuşan. Doğuşan. Ver da lan.